Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Yıxılana balta vurmaq bizim çoxdankı adətlərimizdən biridir. İmişli rayon Sarxanlı kənd sakini Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının kiçik çavuşu əvəzli Elxan Məhəmməd oğlunun törətdiyi hadisə həqiqətən bizi çox üzdü. 4 ailə gözü yaşlı qaldı. Paylaşımlarda bilmədən, düşünmədən rəylər yazılır, oxuduqca insanın ağlı başından çıxıb. Elxanın ünvanına təhqirlər işlədilir, hətta ermənilərin sifarişi ilə hadisənin törədildiyini yazanlar var. Onlara səslənirəm, ağlınızı başınıza toplayın, hadisədən xəbəriniz olmadan necə artıq əskik yaza bilərsiniz. Heç mi utanmırsınız şər atmaqdan? Bu 4 nəfər əskər deyil ki, deyək uşaqlıq ediblər, adətən belə hadisələr əskərlər arasında olur. Amma bunlar zabit və gizirlərdir. Deməli, ortada böyük məsələ var, onu da araşdırma göstərəcək. Qeyd etmək istəyirəm ki, kənd cəmaatının dediyinə görə Elxan sakit və heç kimlə işi olmayan kasıbçılıqla böyüyən bir uşaq olub. Deyilənə görə bir neçə gün öncə hərbi hissədə incidilməsini və bundan çox bezdiyini atasına bildirib. Qeyd edək ki, bu fikirlərə ehtiyatda olan hərbiçi Natiq Məmmədov bildirib.